Salam değerli izleyiciler. Bugün sizinle söz verdiğim kimi din buraxılış imtahanına düşən sualların növbəti nömrəsinin izahını verəcəm. Əgər bəyənsək, abunə olaq, paylaşaq və bəyənmə düyməsini vuraq. Başlayaq birinci sualımızdan. Birinci sualımız belədir. Bizə deyir ki, z kvadrat üstə gələk 4 bölünsün z üstə gələk 2i üstə gələk z kvadrat plus 16 z plus 4i bərabərdir 18 plus 2i plus 2i ifadəsinə əsasən z kompleks ədədinin həqiqi hissəsini tapın. Z-in həqiqi hissəsini tapmaq lazımdır da, yəni A-sını tapmaq lazımdır. Gəlin belə eləyək. Biz bax burada nə edə bilərik? Yuxarıdakı sürəti belə yaza bilərəm. Z-in kvadratı çıxaq 4 i-nin kvadratı yazarım. 4 i-nin kvadratı. Çünki i-nin kvadratı mənfi 1-dir. Mənfi 1-i də mənfi 4-ə vuranda müsbət 4 eləmiş olur. Məxrəci də yazıram yerinə. Üstə gələk. Burada z kvadratı çıxaq 16 i-nin kvadratını yazıram. i-nin kvadratı mənfi 1-dir. 16-ya vursaq müsbət 16 edir. Ona görə də belə yazdıq biz bunu. Z plus 4 i-ni də məxrəcə yazıram. Bərabər 18 plus 2i. Burada isə yuxarını müxtəsər vurmaya əsasən bir dəfə fərqini yazaram. Z minus 2i z plus 2i yazaram. Z plus 2i məxrəci yazaram yerinə z plus 2i. Üstə gələk. Burada da z minus 4i z üstə gələk 4i yaza bilərik. Məxrəcdə də z üstə gələk 4i şəklində yaza bilərik. Bərabər 18 plus 2i şəklində yaza bilərik. Burada isə ixtisar gedir. Z plus 2-lər, Z plus 2-lər ixtisar getdi. Z plus 4-lər də burada ixtisar getdi. Görək nəyimiz qaldı? Yuxarıda qaldı Z çıxaq 2i. Üstə gələk. Burada da qaldı Z çıxaq 4i. Bərabərdir 18 üstə gələk 2i. Burada 2z elədi. 2z. Z ilə z-i toplasaq 2z eləyir. 2z. Çıxaq 6i bərabər 18 plus 2i. Burada da 2z bərabərdir 18 üstə gələk 2i üstə gələk 6i. O da bərabər 18 üstə gələk 8i eləmiş olur. İndi hər tərəfi 2-yə bölsəm z bərabərdir 9 plus 4i olmuş olur. Məndən həqiqi hissəni soruşurdu. Həqiqi hissə də 9-dur. Cavab burada 9-dur. Başlayaq ikinci sualımızın izahına. İkinci sualımız belədir. Müstəvidən 6 sm məsafədə yerləşən nöqtədən bu müstəviyə uzunluğu 12 sm mail çəkilmişdir. Gəl belə deyək də, bir dənə müstəvi çəkək. Tutaq ki, A müstəvisi. Bir nöqtə götürək və bir nöqtə götürək, A nöqtəsi götürək. Buradan bir mail çəkək, bir dənə də hündürlük çəkək. Məsafə, hündürlük budur. Bir dənə də mail çəkək. Və müstəvi mənim budur. Bura alfa müstəvisi deyirəm. Bura B deyək, bura C deyək. A nöqtəsində müstəviyə qədər məsafə, müstəvidən 6 sm məsafədə yerləşən nöqtədən müstəviyə. Bax, tutaq ki, A nöqtəsindən müstəviyə qədər məsafə 6 sm-dir. Mailin də uzunluğu 12 sm-dir. Bəs yaxşı. Bizə deyir ki, mail ilə müstəvi arasındakı bucağı tapın. Bax, bu bucağı tapın. Bu bucağı tapmaq üçün burada mən beta bucağı deyirəm də və yaxud da x bucağı deyirəm. Bu x bucağı nədir? Birbaşa yazıram x bərabər 30 dərəcə. Çünki 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. Yəni, hipotenuzum mənim 12, katetim burada 6 sm isə, demək burada x 30 dərəcədir. Cavab burada 30 dərəcə. İkinci sualımız getdi. Üçüncü sualımıza baxaq. Üçüncü sualımız belədir. Tərəfləri bu olan düzbucaqlı ilə bir böyüklükdə olan kvadratın diaqonalını tapın. Bir dənə düzbucaqlı çəkək. Mənim düzbucaqlım bu olsun. Bir dənə də kvadrat çəkirəm. Bir dənə də kvadrat çəkirəm. Dəyərli izləyicilər, bax burada necə yanaşmaq lazımdır? Deyir ki, tərəfləri 9 sm və 9-25 olan
düzbucaqlı ilə bir böyüklükdə olan kvadratın diaqonalını tapın. Yəni buradakı sahə ilə düzbucaqlının sahəsi ilə kvadratın sahələri bərabər olmalıdır. Yəni ölçüləri fərqli olsa da sahələr bərabər olmalıdır ki, bir ölçüləri bir ölçüdə olsun da, yəni bir böyüklükdə olsun. Bizə deyir ki, düzbucaqlı ilə bir böyüklükdə olan kvadratın sahələri, yəni kvadratın sahəsi ilə düzbucaqlının sahəsi bir böyüklükdədirsə, demək onların sahələri bərabərdir. Yəni eyni ölçüdə olmağını istəyiriksə, onların sahələri bərabərdir. Burada düzbucaqlının sahəsi bərabərdir. 9 vuraq 25. O da bərabərdir 225 eləmiş olur. 225. Eyni zamanda burada elə bir ki, düzbucaqlının sahəsi bərabər olur nəyə? S kvadratın sahəsinə. Kvadratın tərəfi A-dır. Təbii ki, kvadratın da sahəsi S bərabərdir. S kvadrat bərabərdir A kvadratı olmuş olur. Buradan belə başa düşürəm ki, yəni A kvadrat bərabər olur 225-ə. Buradan da A bərabər olur neçəyə? 15-ə. 15-in kvadratı 225-dir. Mən kvadratın tərəfini tapdım. Kvadratın tərəfini tapdımsa, bizə nə deyir? Kvadratın diaqonalını tapın. Kvadratın diaqonalını gəlin tapaq. Elə bir ki, bura 15-dir. Burada 15-dir. Burada 15-dir. Bu da kvadratdır. Burada bərabər yanlı düzbucaqlı üçbucaq var. Diaqonal da budur. Diaqonal bərabərdir 15 kök altda 2. Çünki niyə görə? Bərabər yanlı düzbucaqlı üçbucaqda hipotenuz, yəni burada hipotenuz diaqonal sayılır. Katetin kök altda 2 mislinə bərabərdir. 15 vurulur kök altda 2-yə. Cavab budur. Cavab 15 kök altda 2 olmuş olur. Sonra 4-cü sualımıza baxaq. 4-cü sualımız belədir. X, y üstə gələk. X-in kvadratı bərabərdir 10. Dəqiqə. Burada belə deyək də, X plus Y-i də yazıram yerinə. Bərabər neçə olsun? 5 olsun. Bizdən nəyi soruşur? X vuraq Y hasilini soruşur. Yuxarıda X-i çıxardaram qabağa. Bax burada. X ortaq vuruqdur. Çıxardaram qabağa. Qalar Y üstə gələk. X qalar. Bərabərdir 10. Bunu da belə yazıram. X vuraq toplamları yerini dəyişsəm cəm dəyişmir. Bərabərdir 10. X plus Y məndə 5-dir. Yazıram X vuraq 5 bərabərdir 10. Buradan da alıram ki, X bərabərdir 10 bölək 5. O da bərabər 2 olmuş olur. Mən X-i tapdım 2. X-i 2 tapdımsa gətirib bax buradan Y-i də tapa bilərəm. Yəni X-in yerinə bax burada. X-in yerinə 2 yazaram. 2 üstə gələk Y bərabərdir 5. Buradan da alıram ki, Y bərabərdir 3-ə. Məndən X, Y hasilini soruşurdu. 2 vuraq 3 bərabərdir 6. Cavab burada 6-dır. Davam eləyək neçənci sualımızla, 5-ci sualımızla. Bizə deyir ki, maşın 25 kilometr yolun 40%-ni getdi. O bütün yol sonuna çatmaq üçün daha neçə kilometr yol getməli idi. O bu yolun sonuna çatmaq üçün neçə kilometr yol getməli idi. Bax, maşın nə qədər gedibdir? 40% gedib, 60% qalıbdır. Yolun elə bir ki, 60% qalıb. Yolda neçə kilometrdir? 25 kilometrdə. Yəni 25-in 60%-ni tapacaq. Ədədin faizini tapanda ədəd faiz göstərən kəsirə vurulur. %60-a vurulur. O da bərabər 100 ilə 25 ixtisar gedir. Burada 1, burada 4 qalır. 4 ilə də 60 ixtisar gedir. Burada 15 qalır. Burada qaldı 15. Demək 15 kilometr mənim yolum qalmış olur. Elə bir ki, maşınla gedəsi olsam 15 kilometr yol qalmış olur. 6-cı sualımız belədir. Burada indi gəlin bunu çəkək, bu şəkili çəkək. Burada nöqtələri qeyd eləyək. Aha. Mən bura A nöqtəsi deyirəm, bura B nöqtəsi deyirəm, bura C deyirəm, bura D deyirəm, bura E deyirəm, burada F deyirəm. Adlandırdıq, nöqtə adlandırdıq. İndi bizə deyir ki, düz xat üzərində seçilən iki nöqtədən birinin çevrəyə aid olması hadisəsinin ehtimalını tapın. Ehtimal bərabərdir ümumiyyətlə, ehtimal bərabərdir. Əlverişli hallar bölünsün mümkün hallar. Gəl mümkün halları tapaq, mümkün hallar. Mümkün hallar nədir?
Mənim neçə nöqtəm var? 1, 2, 3, 4, 5, 6. 6 nöqtəm var. 6 nöqtədən neçəsini seçirəm mən? 2-sini seçirəm. Kombinezon, yəni 6-dan 2. 6-dan 2 seçirəm. Bu da bərabərdir. 6 faktorial, 4 faktorial vurulsun 2 faktorial şəklində yaza bilərəm. Bu da bərabər 4 faktorial vuraq 5, vuraq 6 yazıram. Məxrəcdə 4 faktorial vuraq 2 yazıram. Bu da bərabər. Bunlar ixtisar getdi. 30-u da 2-yə bölsək 15. Demək, mənim mümkün halım 15-dir. Gəlin də əlverişli hala baxaq. Əlverişli hal görək hansıdır. Bax, tutaq ki, mən birinci olaraq 2 dənə nöqtə seçməliyəm də, 2 nöqtə. Birinci mən deyək ki, A nöqtəsini seçmişəm də, bircə dəqiqə, burada tutaq ki, birinci A nöqtəsini seçmişəm. A nöqtəsini seçmişəmsə, burada belədir də, deyir, düz xətt üzərində seçilən 2 nöqtədən birinin çevrəyə aid olması hadisəsinin ehtimalını tapın. Bir nöqtə seçməliyəm, 2 nöqtədən birini seçməliyəm və o çevrəyə aid olmalıdır. İndi mən tutaq ki, A-nı seçmişəmsə, A ilə hansı nöqtələri seçə bilərəm? A-nı seçmişəmsə, A ilə seçə bilərəm. Bir nöqtə çevrə üzərində olsun. A-nı seçmişəm. Çevrə üzərində olmayan nöqtələr C-dir, D-dir, Y-dir, F-dir. Yəni, A-nı seçmişəmsə, A-la ola bilər, A-la C-ni seçə bilərəm, bir hal. A-la D-ni seçə bilərəm, 2 hal. A-la E-ni seçə bilərəm, bir də A-la F-i seçə bilərəm, F-i. Burada 4 halımız var, 4 hal. Aha. İndi mən tutaq ki, deyirəm ki, mənə çevrə üzərində olan bir nöqtə lazımdır. A nöqtəsi olmasın, B nöqtəsini seçsin. Mən nə bilirəm ki, A nöqtəsini seçdim. Tutaq ki, ola bilərdi ki, B nöqtəsini seçərdim. B nöqtəsi seçilsəydi, B nöqtəsi ilə B nöqtəsi çevrə üzərində olandır. Mən 2 nöqtə seçməliyəm. Biri çevrə üzərində olsun. Biri çevrə üzərində olsa, digərləri çevrə üzərində olmayan olmalıdır. İndi B-ni seçmişəmsə, mən B ilə hansı nöqtələri seçə bilərəm? B ilə C-ni seçə bilərəm. B ilə D-ni seçə bilərəm. B ilə E-ni seçə bilərəm. Bir də B ilə F-i seçə bilərəm. Burada da neçə hal var? 4 hal da burada var. Demək, 4 burada, 4 də burada. 8 hal burada elədir. Demək, mənim ehtimalım bərabərdir. 8 yuxarıda, 15-də aşağıdır. Cavab burada 15-də 8-dir. Aha, davam eləyək növbəti sualımızla. Növbəti sualımız 7-ci sualımızdır. Bizə deyir ki, 3 ədədin cəmi 30-dur. İkinci ədəd birincidən 4 dəfə böyük. Üçüncü ədəddən isə 6 vahid böyükdür. Bu ədədlərin hasilini tapın. 3 dənə ədəd var. Birinci ədəd, ikinci ədəd, üçüncü ədəd. Deyir, ikinci ədəd birincidən 4 dəfə böyükdür. Birinciyə x deyirəm, ikinci olur 4x. Və ikinci ədəd üçüncü ədəddən 6 vahid böyükdür. Yəni, bu üçüncü ədəd olmalıdır, 4-2 çıxaq 6 olmalıdır ki, ikinci ədəd ondan 6 vahid böyük olsun. Və bunların cəmi də neçədir məndə? 30-dur. Cəmləsək bunları alt-alta cəmləsək, burada olur 9x, 9x. Çıxaq 6 olur. O da bərabərdir neçəyə? 30-a. Yəni, x ilə 4x-i cəmlədim. Bir də 4x minus 6-nı cəmlədim. Oldu 9x çıxaq 6. Buradan 9x bərabərdir 36. Buradan da alıram ki, x bərabər neçə oldu? 4 oldu. X-i 4 tapdım. İndi mənim ədədlərim hansıdır? Birinci 4-dür. İkinci 4 vuraq 4-dür. 16. Üçüncü də 4 vuraq 4 çıxaq 6. 16. 6 çıxsaq 12. İndi gəl bunları vuraq bir-birinə. 4 vuraq 16 vuraq 12. 16-nı 4-ə vursam 64-ü vuraq 12-yə. 2 dəfə 4-üm 8, 2 dəfə 6-ım 12, bir dəfə də 64-üm 64. Toplasaq bunları 8, 6, 768 edir. Cavab burada 768. Cavab 768. Aha. 8-ci sualımıza baxaq. 8-ci sualımız belə bir sualdır. Çevrə verib bizə. Çevrənin belə bir şəkildir. Aha. Verilənləri yazaq. Bura mərkəzidir çevrənin. O, M, N, burada P deyirəm. Aha.
O mərkəzi çevrədə PM bərabərdir. Elə bil PM bərabərdir. PM bərabərdir. 0,5 mn. Mn o da bərabərdir. Yazıram 2'də 1. 0,5 2'də 1 deməkdir. Mn deməkdir. Mn. Mn. Aha. Pn nəyə bərabərdir? Mn'in yarısına bərabərdir. Pn bərabərdir Mn'in yarısına. Bax, Mn bura radiusdur, bura da radiusdur. Düzdür? Pn bərabərdir, Pn bərabərdir. 2'də 1 vuraq Mn, o da bərabərdir. 2'də 1 vuraq. Mn neçə radiusdur? 2 radiusdur da. O da bərabər. 2 ilə 2 ixtisar gedər. Nə qalar? R qalmış olar. Demək, Pn də neçədir? Burada R'dir. Bura R'dirsə, burada R'dir da. Burada anlam ki, bu bərabər tərəfli üçbucaqdır. Bura 60 dərəcədir. Burada 60 dərəcədir. Burada 60 dərəcədir. Məndən nəyi soruşur? MOP-ni. Bucaq MOP bərabər. MOP bax buradır. X-dir. 180 çıxaq 60 dərəcədə. Qonşu bucağı 60 dərəcədir. O da bərabər 120 dərəcə olmuş olur. Cavab burada 120 dərəcədir. 9-cu sualımıza baxaq. 9-cu sualımız da sadədir. 3'ün üstü kök altda 3. Bu da üstü kök altda 3. Qüvvətin qüvvəti olanda bir-birinə vurulur. 3'ün üstü kök altda 3. Vuraq kök altda 3 olur. O da bərabərdir. 3'ün üstü 3 eləyir. O da bərabərdir 27. Cavab burada 27'dir. Növbəti sualımız 10-cu sualdır. 10-cu sualımız belədir. A çoxluğun verib bizə 1, 3, 5, 7, 9. Aha. B çoxluğun verib mənə 1, 5, 6, 8, 9. Mənə deyir ki, A çıxaq B-ni tap. Bərabərdir. A çıxaq B o demək ki, A-dan B-nin elementlərini çıxıram. Bax, 1 burada da var, 1 burada da var. 1'i götürməyəcəm. 5 burada da var, burada da var. Onu götürməyəcəyik. Sonra nə qaldı burada? 9 burada da var, burada da var. Bunları artıq A-dan çıxırıq da. B-nin elementlərini A-dan çıxırıq. B-nin elementlərini A-dan çıxanda qaldı, nə qaldı burada? 3 qaldı, bir də 3 qaldı, bir də 7 qaldı da. 2 dənə elementim qaldı. 3 ilə 7. Cavab 3, bir də 7 oldu da. Çoxluğum bu oldu yəni. Növbəti sualımız 11-ci sualdır. 11-ci sualımız belədir. Bizə deyir ki, ABC üçbucağı A1, B1, C1 üçbucağına oxşar olduğu məlumdursa, A bucağı 50 dərəcə, B1 bucağı 70 dərəcə olarsa, B bucağı ilə A1 bucağının cəmini tapın. Yəni 2 dənə üçbucaq çəkək. Birinci üçbucaq, bir də bu üçbucaq olsun da. Bu iki üçbucaq tutaq ki, oxşardır. Bura A deyirəm, bura B deyirəm, burada C deyirəm, bura A1 deyirəm, bura B1 deyirəm, burada C1 deyirəm. Aha. A bucağın 50 dərəcə verib, 50 dərəcə. B1 bucağım mənə 70 dərəcə veribdir. Əgər bu üçbucaqlar oxşardısa, B1 70-dirsə, B də 70-dir. Əgər A bucağı 50-dirsə, A1 bucağı da 50 dərəcədir. İndi bizdən nəyə soruşur burada? Bucaq B, üstə gələk, bucaq A1'i soruşur. A1. Bu da bərabər. Bucaq B 70 dərəcədir. Bucaq A1 də 50 dərəcə. O da 120 dərəcə olmuş olur. Cavab burada 120 dərəcədir. Davam eləyək. 12-ci sualımızla davam edirik. 12-ci sualımıza baxaq. 12-ci sualımız. 12-ci sualımız belədir. Kosinus 720 dərəcə çıxaq 2x bərabər mənfi 0,5. Və yaxud da onu da belə yaza bilərik. Mənfi 2'də 1 kimi də yaza bilərik. Buradan alıram ki, 720 dərəcə çıxaq 2x bərabərdir. Müsbət mənfi pi çıxaq. Kosinus 2'də 1'i neçədə alır? Pi deməyək də bura. Dərəcə ilə verdiyi üçün radianla verməyib də. Bura yazaq 180 dərəcə çıxaq. 60 dərəcədə alır da kosinus 2'də 1. 60 dərəcə. Üstə gələk 2πk. 2πk-da yəni 360k deməkdir də. 360 dərəcə k. İndi buradan belə alırıq ki, biz 720 çıxaq 2x bərabər müsbət mənfi 120 dərəcə üstə gələk 360 dərəcə k.
Buradan belə yazıram. Birinci 720 dərəcə çıxaq 2x bərabər bir dəfə müsbət götürürəm. Müsbət 120 dərəcə üstə gələk 360 dərəcə k. Bir dəfə də mənfisini götürəcəyik də. Buradan alırıq ki, mənfi 2x bərabərdir 120 dərəcə çıxılsın 720 dərəcə üstə gələk 360 dərəcə k. Buradan aldım mənfi 2x bərabərdir mənfi 600 dərəcə üstə gələk 360 dərəcə k. Buradan da x-i tapsam mən mənfi 2-yə bölərəm hər tərəfi. Burada olur 300 dərəcə çıxaq 180 dərəcə k. Mənim bir həllim budur. Digər həllim 720 dərəcə. Burada çünki bax burada müsbət mənfi yazmışıq da. Müsbət bir dəfə müsbət götürdük. 120-ni bir dəfə müsbət götürdük. Bir dəfə də mənfi götürməliyik. 720 çıxılsın 2x bərabərdir. Mənfi 120 dərəcə. Mənfi 120 dərəcə. Üstə gələk 360 dərəcə k. Aha. Buradan mənfi 2x bərabərdir. Mənfi 120 dərəcə. Çıxaq 720 dərəcə. Üstə gələk 360 dərəcə k. Buradan da alıram ki, mənfi 2x bərabərdir. 720, 120, 840 dərəcə. Aha. Üstə gələk 360 dərəcə k. Buradan da alıram ki, x bərabərdir. Müsbət 420 dərəcə. Çıxaq 180 dərəcə k. Bir həldə budur. Yəni, məndən həll soruşurdu. 12-ci sualın həllini soruşurdu. 2 dənə kökünü tapdıq da. Yəni, 2 dənə kökündən, yəni x-in 2 qiymətini tapdıq. 300 çıxaq 180 dərəcə k. 420 çıxaq 180 dərəcə k olmuş oldu. Bunu yazdıq bir dəqiqə. 12-ci sualım 12-ci sual idi da, hə. 13-cü sualımıza baxaq. 13-cü sualımız belədir. 13-cü sualımız y bərabərdir kx üstə gələk b. Deyir ki, hansı nöqtələrdən keçir? A nöqtəsi 0, 2 nöqtəsindən, B nöqtəsi 7, -1 nöqtəsindən keçir. K və B-nin işarələrini müəyyən edin. Keçdiyim məlumatsa K və B-nin işarələrini müəyyən edin. Gəl K-nı B-ni tapaq, sonra işarəsini müəyyən edək. Burada nə edərik, dəyərli izləyicilər? Bax, bir dəfə x-in yerinə, bax burada x, y qoyuram. Bir dəfə də burada x, y qoyuram da, yəni y. Bir dəfə olacaq belə. Y-in yerinə 2 qoyuram. Bərabərdir k vuraq 0. Üstə gələk b. Buradan aldım 2 bərabərdir b-yə. B bərabərdir 2-yə. Demək, b-nin işarələrini müəyyən edin. B-nin işarəsi müsbətdir. İkinci. Mənim burada b-ni 2 tapmışamsa, y bərabərdir kx üstə gələk b-nin yerinə 2 yazıram. Təzədən burada x-in, y-in qiymətlərinin yerinə qoyuram. Y-in yerinə -1 yazıram. Bərabərdir k vuraq 7. X-in də yerinə 7 yazıram. Üstə gələk 2. Buradan alıram ki, 7k bərabər -1 çıxaq 2 bərabər -3 olur. K-nı da tapanda -3 bölək 7 olmuş olur. Təbii ki, k-nın da işarəsi burada mənfidir. Yəni, cavab belədir də müsbət və mənfi. Açıq sualdır, yəni cavab budur. 14-cü sualımız belədir. 2x-in kvadratı çıxaq 7x üstə gələk 5 böyükdür 0 bərabərsizliyi ödəməyən tam əhəllərin cəmini soruşur. Ödəməyən soruşur da. Bunu qruplarına ayıraq. 2x-i x-ə vursam 2x-in kvadratı eləyər. -5-i də -1-ə vursam müsbət 5 eləyər. Bax, bu xas üsuludur. Bunu uşaqlar çətinlik çəkir. Əslində, asan üsuldur. Bunu bilsək, diskriminantdan, nə bilim, o çoxlu yazıdan, pozudan uzaq olarıq da. 2x-in kvadratını almaq üçün 2x-i x-ə vurdum. Burada müsbət 5-i almaq üçün -5-i -1-ə vurdum. Və bunları belə çarpaz vurub toplayanda bu ifadəni verməlidir mənə. -1-i 2x-ə vursaq -2x, -5-i müsbət x-ə vursaq -5x, -5x-dən də -2x-in cəmi -7x verir. Demək, düzgün burada ədədləri qeyd eləmişik. Və belə olanda qarşı-qarşıya çıxmadsa çıxılır, toplanmasa toplanır. Məsələn, 2x var, qarşısında -5-dir, çıxma 5 yazıram.
x var, qarşısında -1-dir, -1 yazıram. İşarəni də saxlayıram yerində. Sıfıra çevirən qiymət tapıram. X bərabər 2,5, x bərabər 1. Sonra bunları kiçikdən böyüyə düzürəm. 1, 2,5. Aralıqlara bölürəm. Və aralıqlara böləndən sonra işarəyə fikir verirəm. Bax, x-in əmsalı müsbət 2-dir, x-in əmsalı 1-dir. 1-i 2-yə vursam 2 eləyir, o da müsbət ədəddir. Yəni, burada işarəni təyin etmək üçün dəyişənin əmsallarına fikir vermək lazımdır. Hasil müsbət yersə müsbətlə başlayır, mənfi müsbət növbələşir. Müsbətləri istəyirsə məndən bunun cavabı belədir. Mənfi sonsuzluq 1 birləşmə 2,5 müsbət sonsuzluq. Bunun cavabı budur. Amma bizdən bunu istəmir. Burada deyir ki, bərabərsizliyi ödəməyən. Bax, burada bərabərsizlik, x-in qiymətləri bunlardır da. X-in burada ödəməyən qiymətləri hansıdır? 1, 2, bir də hansıdır? 2,5-də elə bir ki. Burada tam ədəddən söhbət gedirsə 1-dən 2-dən söhbət gedir. 1-dən 2-ni cəmləyirik, 3 eləyir. Cavab burada 3-dür. Yəni, bu bərabərsizliyi ödəməyən tam ədədlər 1 və 2-dir. Davam eləyəyin. Burada 14-cü sualımıza baxaq. 14-ü dedik. 15-ci sualımıza baxaq. 6-ın üstü 2, çıxaq 14-ün üstü 2, məxrəcdə 7-nin üstü 2, çıxaq 3-ün üstü 2 bərabərdir. Mənfi 16 olarsa, yəni x-i həll edin. Tənliyi həll etmək x-i tapmaqdır. Bax, burada nə edərəm, dəyərli izləyicilər? Yuxarıda 6-nı yazaram, 2 vuraq 3, üstü x yazaram, çıxaq. 14-ü yazaram, 2 vuraq 7, üstü x yazaram. Məxrəcdə 7-nin üstü 2, çıxaq 3-ün üstü 2, bərabər mənfi 16. Buradan da alıram ki, 2-nin üstü 2, vuraq 3-ün üstü 2 olur. Çıxaq 2-nin üstü 2, vuraq 7-nin üstü 2 olur. Məxrəsi də yazıram yerinə. 7-nin üstü 2, çıxaq 3-ün üstü 2 yazıram. Bərabər mənfi 16. Kəsirin sürətində 2-nin üstü x-lər ortaq vuruqdur. Çıxardıram kəsirin ötərizənin qarşısına. Burada qalır 3-ün üstü 2, çıxaq 7-nin üstü 2. Qaldı bu yəni. Məxrəcdə də mənfini qabağa verirəm. Olur 3-ün üstü 2, çıxaq 7-nin üstü x olur. Bu da bərabər mənfi 16. Sonra burada nə edirəm? İxtisar gedir bunlar. İxtisar gedir. Və qalır mənfi 2-nin üstü. 2-nin üstü x bərabər mənfi 16. Hər tərəfi mənfi 1-ə vursam. 2-nin üstü x bərabər müsbət 16. O da bərabər 2-nin üstü 4. Əsaslar bərabərdirsə, qüvvətlər də bərabərdir. X bərabərdir 4-də. Cavab burada 4-dür. Davam edək. Neçənci sualımız gəlir? 16-cı sualımız. 16-cı sualımız belədir. Bizə deyir ki, tam səthin sahəsi 150 olan kubun bütün tillərinin cəmini tapın. S tam bərabərdir kubda. S tam bərabərdir 6A kvadrat. Təbii ki, burada A-da kubun tilidir. A tildir, til. O da bərabər neçə veribdir mənə? 150 verib də, 150. Yəni, A kvadrat bərabərdir 150 bölək 6, o da bərabər 25 eləyir. Buradan A bərabərdir 5-ə. A 5-dirsə, kubun neçə tili var? Kubun 12 tili var. 12A, o da bərabər 12 vuraq 1 tilin 5-dirsə, burada edir 60. Kubun bütün tilləri cəmin soruşur. 12 dənə tili var. 1 tili də 5-dir. 12-ni 5-ə vuruq 60. Cavab burada 60-dır. 17-ci sualımıza baxaq. 17-ci sualımız belədir. 41, 37, 33 və nəhayət gedir. Ədəd silsiləsində müsbət hədlərin cəmini soruşur bizdən. Gəl görək, müsbət həddimiz hansıdır? Əvvəla burada A1 nəyə bərabərdir? 41-ə, ədədi silsilədir. Silsilə vurğu deməkdir. Silsilə fərqi. Silsilə fərqi burada neçədir? Mənfi 4-dür. Baxıram ki, 4 azala gedir. Və burada nəyə fikir vermək lazımdır? Deyir, müsbət hədlərin cəmini. Gəl görək, sonuncu müsbət həddimiz hansıdır? Sonuncu müsbət həddimiz tutaq ki, AN-dir. AN-ci həddimiz müsbətdir da, sonuncu müsbət həddimiz. Müsbətsə böyükdür 0 götürürəm. Bəs AN nə deməkdir? AN, A1 üstə gələk, N vuraq, N çıxaq 1 vuraq D deməkdir. D də silsilə fərqidir. Bu da böyükdür 0 olmalıdır. Qiymətlərini qoyuram yerinə. 41 üstə gələk. M-1 vuraq D -4-dür.
böyükdür 0. Buradan alıram 41 üstəgələk. Üstəgələk olmayacaq artıq. Mənfi 4'ü müsbət n-ə vursam mənfi 4n, mənfi 1'i mənfi 4'ə vursaq müsbət 4 böyük 0. Buradan alıram 45 çıxaq 4n böyük 0. 45 böyükdür 4n-dən. Burada da 4n kiçikdir 45'dən. Buradan da alıram ki n kiçikdir 45'i bölürəm 4'ə. 11 tam %25 eləyir. Demək ki, mənim n'im burada 11 tam %25'dən kiçik tam ədəd olmalıdır. Yəni o hansı ola bilər? N bərabər 11 ola bilər. 11 tam %25'dən kiçik ən böyük tam ədəd hansıdır? 11'dir. Elə bir ki, mənim AN-ci həddi tapmaq istəyirəm, görüm AN-ci hədd yəni hansıdır? Bu idi də, bax, AN bərabər idi, A1 üstə gələk, n çıxaq 1 vuraq D idi. O da bərabər, A1'im 41'dir, üstə gələk, n neçədir? 11. 11'dən 1 çıxsaq 10, D-miz neçədir? Mənfi 4. O da bərabər, 41 çıxaq 40, o da bərabər 1 eləyir. Demək ki, mənim sonuncu müsbət həddim, bax, buradakı sonuncu müsbət həddim 1'dir. Bu elə bir ki, A-n'ci həddir də, A-n'ci. Yəni, A neçənci həddir bu? 11-ci həddir. 11-ci hədd 1'dir, A1-ci həddimiz də, yəni 41'dir də. A1-ci həddimiz 41'dir, A11-ci həddimiz 1'dir. İndi bizdən nəyi soruşur? Bunların cəmi soruşur da. Bax, bu müsbət hədlərin cəmi soruşur. Sn düsturuna hesablandı. Sn bərabər idi nəyə? A1 üstə gələk AM bölək 2 vuraq n düsturuna hesablanırdı. O da bərabər. Belə deyək də. Gəl bunu təzədən yazaq. N burada 11'dir. 11 dənə həddin cəmi var. 2-də A1'imiz 41'dir. A11'imiz 1'dir. Yəni sonuncu həddimiz. Vuraq 11'ə. O da bərabər. 42'nin 2'yə bölsək 21, onu da 11'ə vursaq 231 eləmiş olur. Cavab burada 231'dir. Yəni suala bir də baxın. Cavab burada 231'dir. Davam edək. 17-ci sualımızı dedik. 18-ci sualımıza baxaq. 18-ci sualımız biraz maraqlı sualdır. Tangens x üstə gələk kotangens x bərabər neçəyə 3'ə. Məndən nəyi soruşur? Məndən soruşur ki, tangens kvadrat x çıxaq 1 bölünsün sinus x kosinus x üstə gələk kotangens kvadrat x. Bu bərabər. Mən bunu belə yazaram. Burada qruplaşdıraram. Tangens kvadrat x ilə kotangens kvadrat x-i toplayaram. Çıxaram 1 bölünsün sinus x kosinus x-in hasilini çıxaram. Bu da bərabərdir. Mən bunu da belə yazıram. Tangens x üstə gələk kotangens x-in mötərizə kvadratı çıxaq 2 tangens x kotangens x yazıram. Çıxaq 1 bölək sinus x kosinus x yazıram. Aha. İndi bax, burada mən nə edərəm? Bu da bərabərdir. Bu da bərabərdir. Yazıram tangens x üstə gələk kotangens x kvadratı çıxaq. Bax, bu ifadə mənə 1'i verir. Trigonometrik eyniliklərə əsasən tangensi kotangensə vuranda 1 verir. Yəni bu argumentləri eyni olanda. 1'i də 2'yə vursaq 2 eləyir. Çıxaq 1 bölək sinus x kosinus x olur. Bu da bərabər. Bu da bərabər. İndi bax, nə edərəm? Bax, burada bunu biraz sayı eləyək bircə dəqiqə. Biz burada bunu belə yaza bilərik. Tangensi yazaram sinus x bölünsün kosinus x. Üstə gələk kotangensi yazaram kosinus x bölünsün sinus x bərabər 3'ə. Sonra buradan ortaq məxrəc edirəm. Sinus x kosinus x. Burada olur sinus kvadrat x üstə gələk kosinus kvadrat x çarpaz vurulur. Yəni ortaq məxrəc bunların hasil oldu. O zaman bu buna vurulur, bu da buna vurulur. Sürətdə toplanılır. Bərabərdir 3'ə. Buradan da alıram ki,
Sinus kvadrat x-dən kosinus kvadrat x 1 eləyir 1. 1 bölünsün sinus x kosinus x elə bərabərdir nəyə? 3-ə bərabərdir. Bax, mən bunu bu ifadənin 3-ə bərabər olduğunu bildim. O zaman belə yazırıq. Tangens x üstə gələ kotangens x burada mənə neçə veribdir? 3 veribdir. 3-ün kvadratı çıxaq 2. Çıxaq. Bu ifadə də məndə neçədir? 3-dür də. Bir də çıxaq 3 yazıram. Bu da bərabər. 9 çıxaq 5. O da bərabər 4 eləmiş olur. Cavab burada 4-dür. Baxaq 19-cu sualımıza baxaq. 19-cu sualımız sadə sualdır. Y bərabər mənfi 0,5 x çıxaq 0,5 o da bərabər. Mən bunu belə yazıram. Mənfi 2-də 1 x çıxaq 2-də 1 yazıram. Deyir ki, düz xəttinə perpendikulyar olan düz xəttin bucaq əmsalını tapın. Tutaq ki, digər düz xəttdə y bərabər kx üstə gələk b şəklindədir. Düz xəttlər perpendikulyardırsa, onların bucaq əmsalları, yəni k1-in k2-yə hasili mənfi 1 eləməlidir. Burada elə bir ki, k1 verilib mənə, mənfi 2-də 1, mənfi 2-də 1 vurulsun k, 2 də məndə k-dır, bərabərdir mənfi 1. Buradan alıram ki, k da bərabərdir 2-yə. K-nın qiymətini 2 tapdım. Bizən nəyi soruşurdu? Digər düz xəttin bucaq əmsalını soruşurdu. Onda 2 tapmış olduq. 20-ci sualımıza baxaq. 20-ci sualımız belədir. 2 loqaritma 18 əsasdan 3 üstə gələk loqaritma 18 əsasdan 2 üstə gələk 1. Burada da 2 loqaritma 18 əsasdan 6 çıxaq loqaritma 18 əsasdan 2. Bu bərabər. Bərabəri həll eləmədən öncə bir-iki dənə müəyyən şeyləri nəzərə çatdıraq. Tutaq ki, dəyərli izləyicilər, en qabaqda loqaritma a əsasdan b-dirsə, bu bərabərdir. Mən bu eni gətirib b-nin üzərinə qüvvət kimi yaza bilərəm. Loqaritma a əsasdan b-nin üstü en yaza bilərəm. Bu belə. Digər tərəfdən, bu birinci. Burada hansı qaydalardan istifadə edəcəyik, onları yazıram. Loqaritma a əsasdan b üstə gələk loqaritma a əsasdan c əsaslar eyni olanda əsas qalır yerində, loqaritma a əsasdan qalır yerində. B ilə c bir-birinə vurulur. Olur bc. Vurma şəklində. Üçüncüdə loqaritma a əsasdan b çıxaq loqaritma a əsasdan c olarsa, bu bərabərdir. Əsas qalır yerində, loqaritma a əsasdan əsas qalır yerində b c-yə bölünür. Çıxma olanda bölünür, toplama olanda vurulur. Bax, bu qaydalardan istifadə edəcəyik. İndi bunu balacalaşdıraq, ikincə qoyaq. Bax, bundan istifadə edəcəyik indi. Aha, bu qalsın bu qıraqda. İndi mən bunu belə yaza bilərəm. Mötərizənin içərisini belə yazaram. Loqaritma 18 əsasdan 2 gəlir 3-ün üstünə, 3-ün kvadratı olur. Üstə gələk loqaritma 18 əsasdan 2 üstə gələk 1. Bunu belə yazıram. Loqaritma 18 əsasdan 2 gəlir 6-nın üzərinə 6-nın kvadratı olur. Çıxaq loqaritma 18 əsasdan 2. Bu da bərabər. Burada oldu loqaritma 18 əsasdan 9 üstə gələk loqaritma 18 əsasdan 2 üstə gələk 1. Burada oldu loqaritma 18 əsasdan 36 çıxaq loqaritma 18 əsasdan 2. Bu da bərabər. Burada əsaslar eyni olduğuna görə bunu belə yazaram. Loqaritma 18 əsasdan 9 vuraq 2 yazaram. Üstə gələk 1, 1. Burada da yazıram loqaritma. Burada mötərizəyə ehtiyac yoxdur. Vurma, loqaritma 18 əsasdan burada çıxma olduğuna görə 36-nı da 2-yə bölürəm. Bu bərabər. Bu elədi məndə loqaritma
18 əsasdan 18 üstə gələk 1 vuraq loqaritma 18 əsasdan 18. Bir şey də yazmadım bura 4-cü olaraq. 4-cü də belə deyək də loqaritma a əsasdan a bərabərdir 1-ə. Elə bir ki bu bərabərdir. Burada bu 1 verdi məndə. 1 üstə gələk 1 vuraq 1. O da 2 edir. Cavab burada 2-dir. Cavab 2-dir. Çünki loqaritma 18 əsasdan 18 1-dir. Üstünə də bu 1-i gəlirik 2. 2-ni də 1-ə vururuq 2. 21-ci sualımızla davam edək. Bərabər yanlı trapesiyanı deyir. Yan tərəfinə bitişik bucaqların fərqi 40 dərəcədir. Bir dənə bərabər yanlı trapesiya çəkək. Bərabər yanlı trapesiya adlandıraq A, B, C, D. Daxili bucaqlarına alfa deyirəm. Burada beta deyirəm. Bax, yan tərəfinə bitişik bucaqların fərqi 40 dərəcədirsə, elə bir ki, təbii ki, kör bucaqdan iti bucaq çıxanda 40 dərəcə eləyir də. Kiçik bucaqdan böyük bucaq çıxsaq, mənfi eləyər. Alfa çıxaq beta bərabər neçəyə? 40 dərəcəyə. Alfa ilə də betanın cəmi bilirəm ki, ümumiyyətlə trapesiyada bərabər yanlı oldu, olmadı. Yan tərəfə bitişik bucaqların cəmi 180 dərəcədir. Yazıram 180 dərəcə. Bunları alt-alta toplasam 2 alfa bərabərdir 220 dərəcə. Alfa da bərabərdir 110 dərəcə. Buradan da alıram ki, beta da neçəyə bərabərdir? O da 70 dərəcəyə bərabərdir. Məndən böyük bucaq istəyir. Böyük bucaq da 110 dərəcədir. Vəssalam. 22-ci sualımıza baxaq. 22-ci sualımız belədir. 22-ci sualımız da maraqlıdır. A-nı verib mənə belə verib. 2e-nin kubu, çıxaq 5e-nin kvadratı, üstə gələk 12. Məxrəcdə də m var. Gəl görək A nəyə bərabərdir. Bax, hər tərəfi n-ə bölürəm. N-ə bölsəm, sürətdə 2e-nin kubunu n-ə bölsəm, 2e-nin kvadratı qalır. Çıxaq. 5e-nin kvadratını n-ə bölsəm, 5n qalar. Çıxaq. Üstə gələk. 12-ni də ayrıca bölürəm n-ə. Sonra B-ni də yazaq. B də bərabər 3e-nin üstü 4, üstə gələk 11e-nin kvadratı, çıxaq 18 bölünsün n. Bu da bərabər. Burada da sürətin hər bir həddini məxrəcə bölürəm. Olur 3e-nin kubu, üstə gələk 11n qaldı, çıxaq 18 bölünsün n qalmış oldu. Bunu da yazdıq. İndi bizə burada nə deyir? Bax, aşağıda da verib ki, n natural ədəddir təbii ki. N natural ədəddir. İndi burada A və B tam ədəd olduğu məlumdur. Tam ədəddir. N-in ala biləcəyi qiymətlər Euler-Venn diaqramında göstərilibdir. İndi Euler-Venn diaqramına baxsaq, burada n hansı qiymətlər ala bilər? N bərabər. Burada təbii ki, tam ədədlərdən söhbət gedirsə, indi əslində tam ədədlər olmalı idi. Amma burada ortaqlara baxırıq ki, burada mənfi ədəd yoxdur. Mənfi ədəd olmadığına görə, demək, burada n-i natural ədəd götürüblər. 12-nin natural bölənləri hansıdır? 1-dir, 2-dir, 3-dür, 4-dür, 6-dır, bir də 12-dir. Sonra, burada isə 18-in natural bölənləri hansıdır? 1-dir, 2-dir, 3-dür, 6-dır, 9-dur, bir də 18-dir. Bunu da yazdıq. İndi diaqramı çəkək yenidən. Diaqram belə bir diaqramdır. Bura A-dır, bura B-dir. Buranı verib 2 verib. Buranı 2, 1, buranı da 6 verib. Bura P-dir, bura 4-dür, bura 18-dir, burada N-dir. Məndən nəyi soruşur burada? Məndən soruşur ki, bir dəqiqə bunu balacalaşdıraq. Bir dəqiqə. İddia bu. İndi burada məndən nəyi soruşur? Məndən soruşur ki, n plus p plus q plus m bərabər sual. Aha. Dəyərli izləyicilər, gəlin baxaq. Bax, burada ortaqlar hansıdır? A ilə B-nin kəsişməsi, A ilə B-nin kəsişməsi mənə nəyi verir?
1, 2, 1, 2 ortaqdır. 3 burada da var, 3 burada da var. Başqa hansı ortaqdır? Bir də 6 var, 6 var. Ortaqlar bunlardır. Demək burada ortaqlar bu kəsişmədə yerləşir də. Ortaqlar 6 var, 1 var, 2 var. Demək burada Q 3-dür. Buradan alaram ki, Q bərabərdir nəyə? 3-ə. Çünki ortaqlar bunlar idi. Kəsişmədə də ortaqlar olmalıdır. 1 var, 2 var, 6 var, bir dənə nə yoxdur? 3 yoxdur. Q var, Q demək 3-dür. Bunu bildik. Sonra A-nın özündə yalnız bax bura nədir? Bu A çıxaq B deməkdir də. Yerdə qalan neçə oldu? 4 ilə 12. 4 ilə 12 oldusa burada P bərabər neçə oldu? 4 12 oldu. Yəni burada digər rənglə rəngləyirəm. 4 var, bir də 12 var. Burada isə P var, 4 var. Burada 4 ilə bu 4 eynidir. Demək burada P-də 12-dir. P-də burada 12-dir. Bunu da bildik. Bəs yaxşı, B-də nə var? B-də yalnız B-də olan. İndi belə deyək də, yalnız B-də olan 9 var, 18 var. Bax, burada da 18 var. Demək burada N 9-dur. N də bərabərdir 9-a. Bizdən bunların cəmini soruşurdu. P-nin yerinə yazıram 12. Q-nin yerinə yazıram 3. N-in də yerinə yazıram 9. O da bərabər 15 ilə 9-u toplasaq 24. Cavab burada 24-dür. 22-ci sualımız da getdi. 23-cü sualımıza baxaq. 23-cü sualımız belədir. 11-ci sinif şagirdlərin bir-birinə hədiyyə verməsi üçün 600 hədiyyə lazımsa neçə şagird var? Bax, dəyərli izləyicilər, hədiyyə vermə düsturu belədir də. Düsturum n, buraq n-1-dir. Çünki n dənə şagird varsa, onlar bir-birinə belə deyək də n-1-ə n-1 dənə orada hədiyyə düşür. Yəni n dənə də şagird varsa vururuq bir-birinə. Düsturum yəni budur. Bərabərdir 600. Burada da alıram ki, n neçə olar? Bax, elə bir ki, 25-i mən 24-ə vursam 600 eləyər. Baxıb görürəm ki, bu 25 çıxaq elə 1 deməkdir də. Bax, bu 25 vuraq, 25 çıxaq 1 deməkdir. Demək, burada n neçədir? N burada 25-dir. Elə birbaşa yazdım, cavab burada 25-dir. N-i soruşurdu bizdən. Neçə şagird var deyirdi. N şagird var idi, n də 25-dir. Digər sualımıza baxaq. Digər sualımız belədir. Digər sualımız, 24-cü sualımız belədir. Sualımız kök altında x minus 1-in mötərizə kvadratı böyükdür 1. Bərabərsizliyi həll eləyin deyir. Bax, dəyərli izləyicilər, cüt dərəcə olduğuna görə kökün dərəcəsi ilə qüvvəti eyni, kök altı ifadənin qüvvəti eyni olanda kök gedir, kökün altı qalır. Amma cüt dərəcə olduğuna görə modul da çıxır çölə. Modul x minus 1 böyükdür 1. Bəs modul bərabərsizlik necə həll olurdu? Böyük işarəsi olanda heyətdə götürülürdü həll. Heyət çəkirik, bir dəfə x minus 1-ə olduğu kimi baxırıq, müsbət kimi baxırıq. Bir dəfə də x minus 1-ə mənfi kimi baxırıq, işarə dəyişir, mənfi 1 olur. Buradan alırıq ki, x minus 1 böyükdür 1. Belə deməyək də, x böyükdür 1 üstə gələk 1. Buradan da x kiçikdir, mənfi 1 üstə gələk 1. Heyətdə aldım ki, x böyükdür 2. X böyükdür 2. Burada da aldım ki, x kiçikdir 0. Demək, ədəd oxu çəkirik, kiçikdən böyüyə düzülür. 0, 2. X-lərimiz 2-dən böyükdür. 2-dən böyükdürsə sağda yerləşir. 2-nin sağında yerləşir. X-lərimiz 0-dan kiçikdir. 0-dan kiçiklər solda yerləşir. Hara kimi? 0-a kimi. Bu heyət olduğuna görə heyətdə yekunda birləşmə götürülür. Sistemdə həll olan, yəni sistemdə həll olan bərabərsizlik kəsişmə götürülür. Bu heyət olduğuna görə birləşmə götürülür. Mənfi sonsuzluq 0, birləşmə 2, müsbət sonsuzluq götürülür. Cavab A variantıdır. Nəhayət 25-ci sualımızla yekunlaşdıraq sualımızı, testimizi. 25-ci sualımız belədir. Bir dənə silindr çəkilibdir. Bir dənə silindr çəkək.
Silindrimizi çəkdik. Bir dənə 2 dənə dairə çəkək. Aha, silindrimizi çəkdik. Şimdi bizə nə deyir burada? Bizə deyir ki, adlandıraq A, B, C, D. CAD-ni də deyir, CAD-ni də çəkək. Buna elə ki, belə çəkək də CAD. Hə, deyir ABCD-nin ox kəsiyi üçün CAD 45 dərəcədir. Bax, bura 45 dərəcədir. Dəyərli izləyicilər, bura da 45 dərəcə olur. Çünki niyə görə ora 45 dərəcə olur? Ona görə ki, burada düz bucaqdır. Silindr təbii ki, belə deyək də, hündürlük oturacağı perpendikulyardır. Bura düz bucaq 90 dərəcə, bura 45-dirsə, burada təbii ki 45 olmalı ki, 180 dərəcə olsun da üst bucağın daxili bucaqlarının cəmi. Burada mənə hündürlüyü veribdir. Hündürlük verilibsə, mənə 2 veribsə, burada bir bərabər yanlı düz bucaqlı üst bucaqdır. Bax, bu üst bucaq, bu üst bucaq. Bərabər yanlı düz bucaqlı üst bucaqdır. Bərabər yanlı düz bucaqlı üst bucaq olduğuna görə burada deyirəm, burada olur, burada olur. Və 2 də bərabər yanlı olduğuna görə 2 də bərabər olur hündürlüyə, yəni 2-yə bərabər olur. Buradan bərabər olur 1-ə. Mən radiusu da tapdım 1-dir. Hündürlük də məndə neçədir? 2-dir. Mənə nəysə olsun, yan səthin sahəsi S yan bərabərdir 2 pi h-a bərabərdir. O da bərabər 2 pi vurulsun, məndə 1-dir, h da 2-dir. O da bərabər 4 pi olmuş olur. Cavab burada 4 pi'dir. Belə dəyərli izləyicilər, əgər bəyənsək, abunə olaq və dərsləri, izahları diqqətlə izləyək. Bunlar imtahana düşmüş suallardır. İnşallah ki, qarşıdan gələn imtahanda suallarınız belə asan suallar olar və yüksək nəticə ilə dönüş eləyərik. Hər birinizə uğurlar arzu edirəm.